Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xüsusi buraxılışla qarşınızdayıq. Studiyada Mümtaz Xəlilzadədir. Prezident İlham Əliyev bugün Qazax rayonuna səfər eləyib, dövlətimizin başçısı rayonda bir sıra açılışlarda iştirak eləyib. İndi həmin səfərdən hazırlanan geniş reportajı təqdim edirik. Şaxələndirmə və qeyri-neft sektorunun inkişaf etdirilməsi dayanıqlı iqtisadiyyat üçün həlledici faktordur. Bu baxımdan regionların sosial-iqtisadi inkişafı ilə bağlı dövlət proqramlarının əhəmiyyəti xüsusilə vurğulanmalıdır. Bu proqramların effektivliyi həm də onunla bağlıdır ki, birinci şəxs görülmüş işlərlə şəxsən tanış olur və verilmiş tapşırıqların icra vəziyyətini yerindəcə qiymətləndirir. Növbə qərb bölgəsindəndir. Prezident İlham Əliyev Qazax, Şəmkir, Samux və Bərdə rayonlarında görülmüş işlərlə tanış olacaq. Prezident İlham Əliyev Qazax şəhərində ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib, önünə gül dəstələri qoyub. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov dövlət başçısına görülən işlər barədə məlumat verdi. Qazax rayonu ərazisində 14 min nəfər əhalinin yaşadığı 3 yaşayış məntəqəsini birləşdirən Qarapapaq Çaylı Avtomobil yolunun ümumi uzunluğu 19 km təşkil edir. İki zolaqlı yolun hərəkət hissəsinin eni 5-6 metrdir. Ümumi uzunluğu 5 km olan Çaylı Fərəhli Avtomobil yolunun isə hərəkət hissəsinin orta eni 5,8 metr. Hərəkət zolaqlarının sayı 2-dir. Ən yüksək texniki göstəricilərə malik olan yolda digər infrastruktur işləri ilə paralel 2 ədəd avtodayanacaq da quraşdırılıb. Hər iki yolun tikintisi bu ərazidə yaşayan əhalinin mənzil başına tez və rahat çatmasına, həmçinin istehsal etdikləri kənd təsərrüfatı məhsullarının vaxtında bazarlara və digər satış məntəqələrinə çatdırılmasına şərait yaradacaq. Möhtərəm Prezident, Cənab Ali Başkomandan, hər bir sizə baxışa hazırdır. Xidmət rəisi General Patroni Quliyev, xoş gəldiniz Cənab Prezident. Hərəkət bizə komandir General Əliyev. Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyev Prezident İlham Əliyevə məlumat verdi ki, Sərhəd qoşunlarının Qazax Əlaiddə Sərhəd Diviziyasının qarnizon kompleksinə qərargah binası 5 binadan ibarət 146 mənzilli yaşayış kompleksi, yeməkxana, hamam, çamaşırxana və tibb məntəqəsindən ibarət əsgər yataqxanası, şəxsi heyətin xidmətinin yüksək səviyyədə aparılması üçün lazımi şəraitlə təmin edilmiş iş otaqları daxildir.
Bununla yanaşı kompleksin ərazisində helikopterlərin emmə meydançası, hərbi texnikaların saxlanması üçün avtomobil parkı, avtomobil yuma və yanacaq doldurma məntəqələri, silah, ərzaq və əşya, geyim ambarları və s. mövcuddur. Bildirildi ki, xidmətin yüksək səviyyədə aparılması, şəxsi heyətin döyüş qabiliyyətinin təkmilləşdirilməsi, peşəkar vərdişlərinin daha da inkişaf etdirilməsi üçün hər tərəfli şərait yaradılıb. İdman şəhərciyində hərbi qulluqçuların idmanla məşğul olmaları üçün zəruri avadanlıqlar və voleybol meydançası quraşdırılıb. Qazax Azərbaycan-Ermənistan sərhədində yerləşməklə strateji əhəmiyyət kəsb edir. Bu baxımdan bu bölgədə yeni sərhəd qarnizonunun yaradılması təsadüfü deyil. Əlahiddə sərhəd diviziyasının xidməti istifadəsinə verilmiş silah arsenalı, döyüş texnikaları, yüksək keçidli nəqliyyat vasitələri, zirehli və avtomobil texnikası, tibb avtomobilləri nümayiş etdirilib. ...1918-ci ildə Çar rejiminin dağılmasından sonra Zaqafqaziya Müəllimlər Seminariyası parçalanır və onun Azərbaycan bölməsinin bazasında Qazax Müəllimlər Seminariyasının yaradılması haqqında Azərbaycan Xalq Cümhuriyyəti Hökumətinin 20 iyun 1918-ci il tarixli qərarı verilir. Bu qərara əsasən Firidun bəy Köçərli Azərbaycan bölməsinin Qoridən Azərbaycana köçürülməsini həyata keçirir. Qazax Müəllimlər Seminariyasının təntənəli açılışı Qazaxlı imkanlı şəxs Məşədi İbrahimin seminariyaya bəxş etdiyi malikanədə 1918-ci il noyabrın 10-unda baş tutur. Qazax Müəllimlər Seminariyasının tarixi binasında hazırda ADA Universiteti Qazax Mərkəzi fəaliyyət göstərir. 2022-23-cü tədris ilindən mərkəzdə təhsil üzrə menecment və təlim və tədrisin təşkili metodikası üzrə magistr proqramı həyata keçirilir və 33 tələbə bu ixtisaslarda magistr dərəcəsi almaq üçün tədrisə cəlb olunublar. ADA Universitetinin rektoru Hafiz Paşayev bildirdi ki, 2023-24-cü tədris ilindən Qazax mərkəzində bu ixtisaslarla bərabər dövlət idarə etməsi magistr proqramı tədrisə başlayacaq. Qazax Müəllimlər Seminariyasının yetirmələri arasında Azərbaycanın ilk xalq şairi Səməd Vurğun da var idi. Mərkəzin binasında böyük şairin məktəb illərində əyləşdiyi partada qorunub saxlanılır. Thank you.
tədris ilindən qeyd edilən bu 3 ixtisasa 94 tələbə qəbul edilib. Bundan əlavə, ADA Universiteti tərəfindən 2022-ci ildən etibarən bir müəllimin manifesti adı altında müəllimlərin bir illik, üç mərhələli ixtisas artırma proqramı həyata keçirilir. Proqram çərçivəsində bölgələrdən müsahibə yolu ilə seçilmiş müəllim və direktorlar birinci mərhələdə Qazax mərkəzində, ikinci mərhələdə ADA Universitetində, üçüncü mərhələdə isə ADA Washington mərkəzində tədrisə cəlb olunurlar. Bu proqram vasitəsilə ötən il 38, bu il isə 20 nəfər müəllim və məktəb direktoru ixtisas artırmaya cəlb olunublar. Proqramın ilk 38 iştirakçısı arasında 4 nəfər seçilərək ADA Universiteti Qazax mərkəzində əməkdaş olaraq fəaliyyətə başlayıblar. Proqramın əsas məqsədi seçilmiş təhsil işçilərini gücləndirilmiş ingilis dili dərslərinə cəlb etmək, inkişaf etmiş ölkələrin təhsil sistemi ilə yaxından tanış olmaq məqsədi ilə Amerika məktəbləri ilə əyani təcrübə əlaqəsi yaratmaqdır. Gələcəkdə ADA Universiteti tərəfindən Qazax mərkəzində 10-11-ci siniflərin təhsil alacağı müasir tipli yeni məktəbin qurulması, bir neçə bakalavr ixtisasının açılması və kollecin təhsis edilməsi nəzərdə tutulur. Hazırda mərkəzdə fəaliyyət göstərən magistr proqramlarının tədrisinə ADA Universitetinin müəllim və professor heyəti cəlb olunur və mütəmadi olaraq Qazax şəhərinə ezam olunurlar. Bu məqsədlə mərkəzin tədris kompleksində universitet tərəfindən müəllimlər evi tikilir. Mərkəzdə elmi tədqiqat şöbəsinin fəaliyyəti və müxtəlif tipli təhsil və mədəniyyət yönümlü beynəlxalq tədbirlərin təşkili planlaşdırılır. ADA Qazax mərkəzinin tədris kompleksinə daxil olan 9-cu əsr yerli əhmiyyətli tarixi İsrafil Ağa hamamının təmirindən sonra onun daxilində Qazax xalçaçılıq məktəbi nümunələrindən ibarət muzeyin və rəsm dərnəyinin açılması nəzərdə tutulur. Qazax şəhərinin içməli su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihəsi Azərbaycan hökuməti və İslam İnkişaf Bankı tərəfindən birgə maliyyələşdirilən Azərbaycanın 6 rayonunda milli su təchizatı və kanalizasiya proqramı çərçivəsində həyata keçirilir. Azərbaycan Dövlət Su Ehtiyatları Agentliyinin sədri Zaur Mikayılov məlumat verdi ki, layihə 2035-ci ilə perspektiv inkişaf nəzərə alınmaqla Qazax şəhərində 26 min nəfərin içməli su təchizatı və kanalizasiya xidmətlərindən istifadəsinin yaxşılaşdırılmasına hesablanıb. Layihənin icrasına 2019-cu ildə başlanıb. Qazax şəhəri və ətraf kəndləri dayanıqlı içməli su ilə təmin etmək üçün Ağstafa rayonu ərazisində 12 ədəd subartezian quyusu qazılıb və 7,8 km
artezyanlar arası su xətti çəkilib. Su mənbəyindən Qazax şəhərinə 8,9 kilometr uzunluğunda magistral su kəməri inşa olunub. Şəhər yaxınlığında hər birinin tutumu 5000 kubmetr olan 2 ədəd su anbarı tikilib. Eyni zamanda şəhər ərazisində 119 kilometr paylayıcı su şəbəkəsi inşa edilib. İnvestisiya hesabına 6900 ünvan, daxil imkanlar hesabına 1324 ünvan olmaqla ümumilikdə 8224 ünvana birləşmə verilərək sayğaclar quraşdırılıb. Layihənin icrası nəticəsində rayonun Ağköynək və Qarapapaq kəndlərinin şəhərə bitişik olan hissəsi də su ilə təmin olunub. Bu layihə çərçivəsində yeni yaradılmış su mənbəyi hesabına gələcəkdə Qazax rayonunun Ağköynək və Qarapapaq kəndlərinin digər hissəsinə, Hüseynbəyli və Ağstafa rayonunun Dağ Kəsəmən kəndlərinə də içməli suyun verilməsi nəzərdə tutulur. Ümumilikdə bu layihədən 45 min sakin faydalanacaq. Sənaye şəhərinin tərkib hissəsi olan və investisiya dəyəri 30 milyon manat olan Venzana mebel fabriki də istehsala hazırdır və Prezident İlham Əliyev onun açılışında iştirak edir. Saloğlu mebel fabriki 2000-ci ildən mebel istehsalı və satışı sahəsində fəaliyyət göstərir. İstehsal olunan məhsullar daxili bazarın tələbatını ödəməklə yanaşı, həm də ixrac edilir. Müəssisənin illik mebel istehsal gücü 14.260 dəstdir. Hazırda müəssisədə 425 nəfər çalışır. Müəssisənin istehsal fəaliyyətinin genişləndirilməsi məqsədi ilə sahibkarlığın inkişafı fondundan 10 milyon manat güzəşli kredit ayrılıb. Altıncı ildə Prezident İlham Əliyev Qazax rayonuna səfəri çərçivəsində Saloğlu fərdi firmasına məxsus Modern mebel fabrikinin açılışı və Venzana mebel fabrikinin təməl qoyma mərasimlərində iştirak edib. Fabrik il ərzində 12.000 dəst yataq, 6.000 dəst qonaq mebeli istehsal etmək gücündədir. Müəssisədə istehsal olunan mebellərin daxili bazarla yanaşı xaricə, Rusiya, Qazaxıstan, Gürcüstan, Almanya və digər ölkələrə ixracı nəzərdə tutulur. Fabrik işə düşdükdən sonra Saloğlu fərdi firmasında ümumilikdə 600 nəfər işçi çalışacaq. Layihənin davamı olaraq 20 hektar ərazidə ümumi dəyəri 27,2 milyon manat olan 4 yeni fabrikin, masa və oturacaq, süngər, metal məmulatları və döşək istehsalı fabriklərinin tikilməsi nəzərdə tutulur. Layihənin əsas hədəfi bu fabrikin eləcə də ölkəmizdəki digər mebel istehsalı müəssisələrinin xammal tələbatının yerli istehsal hesabına təmin edilməsidir. Layihənin 2025-ci ildə tamamlanması planlaşdırılır. M2 magistral avtomobil yolunun Gəncə-Qazax-Gürcüstan Respublikası ilə dövlət sərhədi hissəsinin 4 zolağa genişləndirilməsi layihəsinin icrası uğurla davam etdirilir. Avtomobil yolunun uzunluğu 102 kilometr olan Gəncə-Qazaxbəyli hissəsinin yenidən qurulması isə artıq başa çatdırılıb.
130 kilometrlik Gəncə-Qazax-Gürcüstan sərhədi hissəsinin 4 hərəkət zolağına genişlendirilməsi və sürətin artması ilə vətəndaşların rahat və təhlükəsiz giriş-gəlişi təmin ediləcək. Bundan başqa, yol iri yaşayış məntəqələrindən kənar keçməklə layihələndirilib. Bu isə həmin yaşayış məntəqələrində yaşayan əhalinin və yoldan istifadə edən sürücülərin təhlükəsizliyi baxımından önəmlidir. Bu yol şərqdən qərbə və əksi istiqamətdə böyük İpək yolunun Azərbaycandan keçən hissəsi olan Bakı, Ələt, Qazax, Gürcüstan Respublikası ilə dövlət sərhədi avtomobil yolu Avropa ilə Asiya arasında avtomobillə beynəlxalq və daxili yük daşımaların artmasında önəmli rol oynayacaq. Prezident İlham Əliyev bugün Şəmkir rayonuna da səfər edib. Dövlətimizin başçısı ümummilli lider Heydər Əliyevin abdəsini ziyarət edib. Şəmkir şəhəri Məhəmməd Füzuli adına təbiət və humanitar fənlər təmayüllü tam orta məktəb liseyinin yeni binasının açılışında iştirak edib. Prezident İlham Əliyev bugün həmçinin Samux rayonuna səfər edib. Dövlətimizin başçısı ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib. Prezident İlham Əliyev həmçinin Samux rayon mərkəzi xəstəxanasının yeni binasının açılışında iştirak edib. Dövlət başçısı Samuxda Heydər Əliyev fondunun təhsilə dəstək layihəsi çərçivəsində inşa olunan Sərkar kənd uşaq musiqi məktəbinin yeni binasının açılışında da iştirak edib. Prezident İlham Əliyev bugün Bərdə rayonuna səfər edib. Dövlətimizin başçısı ümummilli lider Heydər Əliyevin abidəsini ziyarət edib. Prezident İlham Əliyev Bərdədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Qarabağ Regional Dost Mərkəzinin və Qarabağ Regional Peşə Hazırlığı Mərkəzinin açılışında iştirak edib. Bununla bağlı hazırlanan geniş reportajlara bugünkü proqramımızda baxa bilərsiniz. Hörmətli tamaşaçılar, ATV Xəbərin xüsusi buraxılışını təqdim etdik. Diqqətiniz üçün təşəkkür edirik.